Salam dəyərli izləyicilər. Bu gün sizə Binəqədi qəsəbəsində yeni satışa çıxan 3 otaqlı həyət evini təqdim edirəm. Tam təmirli evdir. Hardasa bir 2 maşınlıq həyəti var. Buradan padvala giriş var. Padvalıdır bura. Ev kürsülü evdir. Hardasa bir 7-8 daş kürsüsü var. Daxil olur evə. Koridor sistemi ilə də ev koridorudur bura. Solda mətbəxi var. Kombi sistemi də var, radiator da qalacaq, mətbəx mebeli də qalacaq evdə. Bura zalıdır. Geniş bir dənə tam təmirli zalı var. Bura yataq otağıdır. Bura digər yataq otağıdır. Bu yataq otağı genişdir. Bura hamam tualetidir. Ev tam təmirli evdir. Əlaqə saxlamaq istəsəz səhifəmizdəki nömrəyə keçid edərək, orada nömrəni qeyd eləmişik. O nömrədən əlaqə saxlayın.